Azərbaycanın bugünkü sosial-iqtisadi inkişafından geniş miqyas alan abadlıq və quruculuq işlərindən danışarkən Sumqayıt şəhərini buna misal göstərmək olar. Şəhərdə milli və mədəni irsimizin qorunması, mədəniyyətin, təhsilin, səhiyyənin, idmanın və digər sahələrin inkişafı ilə əlaqədar önəmli işlər görülür. Elə bunun nəticəsidir ki, Sumqayıt şəhərində Bayraq Müzeyinin inşasında son tamamlanma işləri görülüb. Zəruri infrastrukturla təchiz olunan muzeydə eksponatların sərgilənməsi üçün hər cür şərait yaradılıb. Muzeydə milli bayrağımızın təbliği ilə bağlı xüsusi eksponatlar və dövlət atributları sərgilənir. Ekspozisiya zalında Azərbaycanda mövcud olmuş dövlətlərin bayraqlarına və bayraqla bağlı atributlara geniş yer verilib. Bu eksponatlar Azərbaycan dövlətçiliyinin keçdiyi tarixi yolu əks etdirməklə yanaşı, həm də gənc nəsil üçün xüsusi əhəmiyyətə malikdir. Muzeydə həmçinin gerblər, xəritələr, konstitusiyalar, orden və medallar, bir sözlə, müxtəlif dövlət rəmzləri qorunur. Bundan başqa, Azərbaycan Xalq Cümhuriyyətinə aid əskinaslar, Azərbaycan Respublikasının poçt markaları, müxtəlif güc nazirliklərinin zabitlərinin hərbi geyim formaları da burada sərgilənir. Nümayiş etdirilən eksponatlar həm Sumqayıt gənclərində, həm də şəhərə gələn qonaqlarda Azərbaycanın şanlı tarixi haqqında təsəvvür yaratmağa geniş imkanlar açır. Qeyd edək ki, bu cür layihələrin həyata keçirilməsi həmçinin milli atributlarımızın tarixi və onların gələcək nəsillərə çatdırılması baxımından müstəsna əhəmiyyətə malikdir. Xüsusilə vurğulayaq ki, Prezident İlham Əliyev dövlət atributlarımıza xüsusi ehtiramla yanaşır. Bugün paytaxtla yanaşı, Respublikanın bölgələrində də dövlət bayrağı meydanlarının və muzeylərin inşası dövlətimizin bu sahədə həyata keçirdiyi siyasətin nəticəsidir. Sumqayıt şəhərində inşa edilən Bayraq Müzeyi də bu istiqamətdə görülən tədbirlərin davamıdır. Ərazidə geniş abadlaşdırma işləri də görülüb. Yaşıllaşdırma işlərinin həyata keçirildiyi kompleksdə müasir işıqlandırma sistemi də quraşdırılıb. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.